xarici dövlətlərdə gedib o hansı ki uğur gətirən bayrağı qaldırırlar, elə bizim üçün önəmlidir. Bayrağımız ki qalxıb, o bizim üçün önəmlidir. Müstəqilliyimizin günüdür, müstəqillik qazanmışıq. Çox önəmli bir gündür. Yəni bu insan özü öz dövlətində azad yaşamağı ilə bu önəmli bir şeydir. Çox önəmli bir gündür. Əlbəttə ki, bugün müstəqil respublika günü olduğuna görə önəmlidir də bizim hamımız üçün. Ki bizim respublikamızın bugün yaranma günüdür, elə deyil. Bizim üçün böyük bir əhəmiyyəti var onun. Müstəqil olmuşuq, yəni vaxt var idi. Rus-Sovet hökuməti tərkibində idi. İndi öz azad respublikamız var, bayrağımız ayrıdır, gerbimiz ayrıdır, himnimiz var. Yəni belə də, yəni azad olmuşuq, müstəqil olmuşuq. Həm yaşamağımızda, həm azad olmağımızda, demokratik ölkədə yaşayırıq, yaxşı yaşayırıq, hər şey yaxşıdır. Bu özü bir azadlıqdır. Respublika günüdür, bayramdır. Önəmi böyüdür də, müstəqillikdir. Müstəqillik içində can qoyulub. Haq yolsun, millət bir olsun, evlər olsun, indi millət bir deyil. Evlər olsun, millət biz deyil. Biz istəyirik ki, o həqiqət ortala qoyulub, millətin azadlığı, o günü onların fikirləşdiyini düşünür, o babaların düşündüyü kimi görək. O ömünü odur ki, bizi gətirib bu dərəcəyə satdırıb, bu azadlığı verib bizə. Onu da Heydər Əliyev prolojat eləyir. Necə ki, dedi ki, bayrağı qaldırır, bir dəfə qaldıran bayrağı bir də enməz. Allaha ümid eləyək ki, heç vabşə nəinki bir dəfə daimi olsun bizim bayraq. Biz bir bayrağımızın altında elə yaşayaq ki, elə necə ki deyirik ki, firavan ölkədə yaşayırıq, elə firavan da yaşayaq. Bir də ki, insanlar bir-birinə mehriban olsun. Bugünün önəmi biz üçün müstəqillik əldə eləmişik. Çox təəssüflər olsun, 18 ay davam eləyib. Ondan sonra, Məhməd Əmir Rəsulzadə gedəndən sonra, indi ikinci dəfə müstəqillik əldə eləmişik. Buna görə Elçi bəyə çox təşəkkür eləyirik, Allah rəhmət eləsin onu. Bu müstəqilliyi Elçi bəy daha çox əldə eləyib biz üçün. Ondan sonra da ki, davam eləyib Heydər Əliyevlə. İndi də ki, müstəqil yaşayırıq, müstəqil bir dövlətdir, dünya, bütün dünya bizi tanıyıb ki, Azərbaycan var. Önəm odur ki, bax, heç yaddan çıxartmamışıq, bu yaddan çıxan şeydir, dövr. Deməli, Azərbaycan nə qədər var, bu bayram da yaşayacaq. Önəmi odur ki, biz sakit firavan yaşayırıq. Azərbaycan üçün birinci önəmi qoyuldu o vaxt tarixdən, həmən tarixdən də bugünə kimi davam eləyir və Azərbaycan inkişaf eləyir. İnkişaf da davam eləyəcək və ədalət zəfər çalacaq. Bugünün sizcə Azərbaycan üçün, sizin ailəviz üçün, şəxsi vətəndaş kimi önəmi nədir? Önəmi heç nə. Önəmi heç nə. Maaş aşağı, cavanlar iş tapa bilmir. Önəmi nə olar ki, bu respublikada yaşayırıq. Hamısı cavanlar qaçır, onun göy iş yoxdur.